Herkese salamlar. Bu videomda sizlere Mobil Dünya Kongresi'nde təqdimatı keçirilən Samsung Galaxy S9 və S9 Plus modelləri haqqında danışacağım. Telefonların dizaynları ilə başlayaq. Telefonlar ön tərəfdən S8 və S8 Plus modellərini xatırlatsa da, arxa hissədə fərqliliklər var. S9 modelində barmaq izi sensoru kameranın yanında deyil, alt hissəsində yerləşir. Samsung səhvini təkrarlamayıb və barmaq izi sensorunun yerini dəyişdirib. S9 Plus modelinin arxa hissəsində S9-dan fərqli olaraq 2 ədəd kamera yerləşir. İkili kameralar şəkil çəkdiyinizdə arxa fonu bulanıqlaşdırmağınıza kömək edir. Telefonların hər ikisində də sağ tərəfdə on-off düyməsi, yuxarı hissədə SIM kart girişi, sol tərəfdə səs artırıb azaltma və Bixby düymələri, alt hissədə isə 3.5 mm-lik jack girişi və tip C portu, stereo kolonka yerləşir. Hər iki telefonda da Infinity Display ekranlardan istifadə olunub. 18.5'e 9 ekran formatında olan telefonlar Super AMOLED ekran tipindən istifadə edir. S9'da 1440'a 2960 piksel sıxlığına sahib 5.8 düyümlük ekran, S9 Plus modelində isə 6.2 düyümlük ekran yerləşdirilir. Hər iki telefonda da ekranlar Gorilla Glass 5 ilə qorunur. Telefonların texniki parametrlərinə gəldikdə, prosesor olaraq Exynos 9810, qrafika köməkçisi isə Mali G72MP18 GPU-su yerləşdirilir. Amerikada və Çində satılacaq telefonlarda prosesor olaraq Snapdragon 845 platforması istifadə olunacaq. S9 modelində 4 GB RAM, yaddaş isə 64, 128 və ya 256 GB-lıq seçim edə bilərsiniz. Plus modelinin fərqi 6 GB-lıq RAM ilə təchiz olunmasıdır. Hər iki telefonun da yaddaşını microSD ilə 400 GB-a qədər artırmaq imkanı var. İndi isə Samsung'un yenidən quruldu dediyi kameralardan danışaq. S9 modelində 12 megapiksellik 1.5 və 2.4 dəyişkən diafram açıqlığına sahib bir ədəd kamera var. Dəyişkən diafram qaranlıq və aydınlıq məkanları avtomatik olaraq özü tanıyır və çəkdiyiniz şəkillərin keyfiyyətini daha da yüksək səviyyələrə çatdırır. Ön tərəfdə isə bir ədəd 8 megapiksellik 1.7 diafram açıqlığına sahib kamera yerləşdirilir. Ön kamerada əlavə olaraq ağıllı tanıma denilən funksiya da var. Bu funksiya ilə telefon həm gözünüzü, həm də üzünüzü tanıyır və telefonun kilidini açır. S9 Plus modelində arxa hissədə 2 ədəd 12 megapiksellik kamera var. Digər bütün funksiyalar S9 modeli ilə eynidir. Onu da əlavə edim ki, hər iki telefonda da mənim ən çox bəyəndiyim slow motion, yəni yavaş çəkim funksiyasının əlavə olunması oldu. Saniyədə 960 kare videolar çəkə bilir. Çəkdiyiniz videoları sosial şəbəkələrdə paylaşmaq imkanınız da var. Samsung iPhone'lardakı hərəkətli emojilərə cavab olaraq R-Emoji adını verdiyi yeni funksiyanı da bu telefonlarda istifadəyə verdi. Kamera üzünüzü tanıdıqdan sonra sizin emojinizi hazırlayan telefon bu emojini messengerlərdə istifadə etməyinizə də imkan yaradır. Telefonlarda Wi-Fi 802.11ac, Bluetooth 5, NFC bağlantılarını da dəstəkləyir. Gəldik əsas məsələyə. Samsung'un rəsmi saytında Galaxy S9'a 720, S9 Plus'a isə $840 ilkin sifariş qiyməti təyin olunub. Mənim verəcəyim məlumatlar bu qədər. Telefonlar haqqında fikirlərinizi şərhlərə yaza bilərsiniz. Videomu izlədiyiniz üçün təşəkkürlər.